Hər vaxtınız xeyir, Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasında mən Bəxtiyar Zamanovam. Bugün Dünyaya Baxışda izləyəcəksiniz. Əfqanistanda uşaqlar arasında ölüm halları artıb. Kosovanın Mitroviçə şəhərində serblər mübahisəli divarı sökür. Bir qrup ekspert Qazaxıstanda Suriya atəşkəsini müzakirə edir. BMT-nin açıqladığı son hesabatında deyilir ki, bir il əvvəllə müqayisədə 2016-cı ildə Əfqanistanda münaqişə zəminində uşaqlar arasında ölüm halları 24%, mülki əhali arasında isə ümumilikdə 3% artıb. Bugün BMT-nin Əfqanistana yardım missiyasının Kabildə açıqladığı illik hesabatda ölkədəki zorakılıqlar nəticəsində 3500-ü ölüm olmaqla 11400 nəfər mülki vətəndaşın xəsarət aldığı deyilir. Hesabatda ölən və yaralananların 61%-nin əsasən Taliban olmaqla hökumətə qarşı olan qüvvələr tərəfindən həyata keçirildiyi qeyd edilib. Yardım missiyasının hesabatında eləcə də 2015-ci illə müqayisədə münaqişə zəminində uşaqlar arasında ölüm halı 24% artmaqla 3512 nəfər təşkil edir. Əfqanistanda ağır qar uçqunu 50 nəfərin ölümünə səbəb olub. Rəsmilərin bildirdiyinə görə, Nuristan vilayətinin Ucqar kəndində baş verən bu təbii fəlakət son günlər ölənlərin sayını 100 nəfərə çatdırıb. Digər bir qar uçqunu eyni zamanda digər bir kənddə baş verib. Pakistanla sərhəd Çitral regionunda 16 nəfər həlak olub. Fəlakətlər menecmentinin bildirdiyinə görə, ölüm halları Əfqanistanın 34 vilayətindən 22-sində qeyd alınıb. Əfqanistanda normal iş günü olan bazar günü tətil elan edilib, belə ki, qar yolları tamamilə bağlayıb. Ekspertlər Suriyadakı atəşkəsi müzakirə etmək üçün Qazaxıstanın paytaxtında bir araya gəlir. Rusiya, Türkiyə, İran və Birləşmiş Millətlər Təşkilatının nümayəndələri birgə əməliyyat qrupunun ilk görüşü üçün Astanadadır. Nümayəndələr atəşkəs razılığının monitoringi, eləcə də humanitar yardımın təhlükəsiz bir şəkildə çatdırılması kimi məsələləri müzakirə edirlər. Ötən ay həmin ölkələr Suriya hökuməti və üsyançı qrupları Qazaxıstanda danışıqlara cəlb etmişdi. Bu danışıqlar qismən atəşkəsin monitoringi və münaqişənin siyasi həlli yolunda aparılacaqdır. İşlərlə bağlı razılığın əldə olunması ilə başa çatdı. Bir sıra beynəlxalq sülh səyləri zamanı ən böyük fikir ayrılığı Suriya prezidenti Bəşar Əl-Əsədin